Azərbaycan Milli Paralimpiya Komandasının özgüçülü idman növü üzrə təmsilçisi Raman Salih 100 metr sərbəst üzmə kateqoriyasında qızıl medal qazanıb. O 52,69 saniyəli nəticə göstərərək buna nail olub. Bununla da Azərbaycanın qızıl medallarının sayı 10'a çatıb. Qeyd edək ki, Raman Salih daha əvvəl 100 metr məsafəyə üzgüçülü yarışlarında Paralimpiya çempionu adını qazanıb. Daha sonra 50 metr məsafəyə sərbəst üsulla üzmədə özünü yoxlasa da, onun bürünc medala qazanmasına rəqibindən 2 santı saniyə geri qalması mane olub.